Salam hörmətli dostlar, hər vaxtınız xeyir olsun. Bu korona günlərində video yayımlarımız davam edir. Bugün qonağımız ingilis dili müəllimi, beynəlxalq məktəblərdə ingilis dili tədris edən və eyni zamanda təhsil psixoloqluğu edən Hüseyn Həsənovdur. Hüseyn müəllimlə biz bugün iki mövzuda müzakirə aparacağıq. Bu karantin dönəmində İngilis dilini necə inkişaf elətdirək, necə öyrənək, hansı resurslardan istifadə edək, o öz təcrübələrini bölüşəcək bizimlə. İkinci bir sualımız, ikinci bir ana xəttimiz isə bu karantin dövrlərində, ümumiyyətlə bu hələ ki məlum olmayan, yəni neçə müddət davam edəcəyi məlum olmayan bu müddətdə şagirdlərin, valideynlərin, müəllimlərin psixolojik olaraq, psixoloji cəhətdən daha sağlam necə özünü yəni bu müddətdən necə psixoloji olaraq sağlam çıxa biləcəyi, daha özünü necə yaxşı qoruyacağı və psixologiyasını necə daha yaxşı belə deyək səviyyədə saxlaya biləcəyini danışacağıq. Çünki hər nə qədər biz distant təhsil, onlayn dərslərdən danışsaq da çox önəmli bir digər məsələ şagirdlərin psixoloji vəziyyətidir. Bəzən biz bunu gözdən qaçırırıq. Yəni bunu pedaqoqlar da deyirlər, psixoloqlar da deyirlər ki, məktəbdə şagirdlər təmas edərək, danışaraq, yəni gülərək, davranışla, deyək, ünsiyyətlə daha belə deyək, o uşaqlar üçün psixolojik olaraq bu yaxşı olur, rahat olur. Yəni tədrisin üz-üzə forması, bir də təmas tərəfi var və bu o tərəfdən bu gün onlayn təhsil, distant təhsil ödəyə bilmir. Biz bu məsələdə də necə edə bilərik və eyni zamanda uşaqlar həftələrlə, aylarla evdə qalır, valideynlər bu prosesi necə davam elətdirməlidir, bu haqda danışacaq. Xoş gördük sizi Hüseyn müəllim. Xoş gördük, axşamınız xeyir Nəbi müəllim. Hər vaxtınız xeyir olsun Hüseyn müəllim. Hüseyn müəllim, təşəkkür edirəm ki, dəvəti qəbul elədiniz, vaxtınızı ayırdınız bizim yayıma. Xoşdur. Sevər-sevər, mən təşəkkür edirəm ki, dəvət elədiniz. Gözəl bir mövzu üçün. Çox sağ olun. Hüseyn müəllim, bugün artıq, yəni bugün etibarı ilə bir ay yarıma yaxındır ki, yəni lap dəqiq desək, yəni bir ay 12 gündür ki, biz evdəyik. Yəni, hər nə qədər karantin müddəti, yəni insanlar üçün daha çox Novruz bayramından sonra başlasa da, şagirdlər üçün, müəllimlər üçün, belə deyək, valideynlər üçün bu martın ikisində başladı və artıq bir ay yarıma yaxın müddətdir ki, insanlar karantindədir, uşaqlar ancaq demək olar ki, evdə olurlar və bu müddətdə əsas mövzulardan biri də olur ki, insanlar bu müddət ərzində öz boş vaxtlarını dəyərləndirsinlər və ingilis dilini inkişaf elətdirsinlər, xarici dil inkişaf elətdirsinlər, şəxsi inkişaflarına vaxt ayırsınlar. Birinci sual elə budur ki, yəni bir ingilis dili müəllimi olaraq, bu sahədə təcrübəli bir mütəxəssis olaraq, sadə insanlar, məktəbdə oxumayan, sadə digər insanlar ingilis dilini hansı resurslardan istifadə edərək öyrənə bilərlər? İkincisi, şagirdlərimiz, valideynlərimiz, müəllimlərimiz övladları üçün, şagirdləri üçün hansı resursları tövsiyə edərək, hansı forma və usulları tövsiyə edərək bu prosesdə ingilis dilini daha yaxşı mənimsədə bilərlər? Maraqlı sualdır, Həbib müəllim. Bayaq siz bayaq başda da vurguladınız ki, necə inkişaf etdirmək olar və necə öyrənmək olar. Mən hər ikisinə ayrı-ayrı istəyirəm ki, yanaşma edeyim. İnkişaf elətdirmək istəyənlər təbii o deməkdir ki, artıq onlar müəyyən səviyyədə ingilis dilini bilirlər və onu artırmaq istəyirlər. Əslində, bilinən bir dil aktiv olaraq istifadə olunmursa, onun mövcudunu qoruyub saxlamaq özü belə bir inkişafdır və özü belə bir önəmli bir işdir. Və yaxşı olardı ki, müəyyən səviyyədə dil bilənlər, əgər sadəcə özləri nəsə eləmək istəyirlər, sadəcə özləri öyrənmək istəyirlərsə, mən kəsinlikə tövsiyə edərdim ki, kitab oxusunlar. Bir neçə platformada da bu haqda mən öz fikirlərimi bildirmişdim. Dili inkişaf elətdirmək üçün, sadəcə öyrənmək yox, inkişaf elətdirmək üçün oxumaq çox vacibdir. Bunun biraz daha inandırıcı ola bilməsi üçün mən bir neçə səbəb deyim nəyə görə.
Çünkü kitabı okuduğumuz zaman biz orada öğrenmiş olduğumuz gramatikayla da rastlaşırız. Yeni sözlerden sözlerle rastlaşırız, ifadelerle rastlaşırız. Kitabın bize verdiği müeyyen şeyler var ki hansı ki onu dil öğrenme kitapları, gramatik kitapları vermir. Hansı ki o da gündelik istifade olunan bazı ifadeler var ki kitaplarda daha gayri formal şekilde o diyaloglarda işlenir. Bu manada kitap okumak hem mütalyanı artırır, hem yeni bir sözler öğrenmeyi asanlaştırır. Kitap okuyarken öz seviyemizde olmasını çok dikkat etmemek lazım. Seçerken hansı seviyede olmasına. Hal-hazırda böyle düşünebilir insanlar ki biz şöyle çıkabilmirik, kitap alabilmirik, nece kitap seçerek. Online da tapmak olur. PDF formatında tapıp kompüterde, telefonda ya da planşetlerde okunabilir. Eğer öğrenmek məqsədi varsa, məqsəd qoyulubsa, həll yolu mütləq kitablar. Öz səviyyəmizə uyğun bir kitab. Kitablarda mütləq bildirilir hansı səviyyədəki bir kitabı deyə. Gün ərzində 5 ya da 7 dənə söz çıxarıla bilər, oradan yeni söz öyrənilə bilər. Sözlərin mənası yazıla bilər. Açıqlama halında, sadəcə qarşılığında, Azərbaycanca qarşılığı yox. İngiliscə qarşılığı yazıla bilər. Həmin o kitabda hansı cümlənin içərisində keçirsə, o cümləni götürüb o cümlə üzərində işlənə bilər. Yeni özümüzdən nümunə cümlələr yaza bilərik. Bu şəkildə mütləq hər gün 5-7 söz öyrənərəkdən inkişaf elətdirə bilərik. Bu inkişaf elətdirmə tərəfi. Müəyyən səviyyədən sonra mən hər zaman yarı zarafatlı, yarı ciddi tələbələrimə deyirəm ki, yəni az sonra sizə deyəcəyim bir taktika ilə öz çörəyimə bahis olacağım, amma yəni siz istəsəz bu səviyyədən sonrasını müəllimsiz də inkişaf elətdirə bilərsiniz. Mənə əslində ehtiyacınız yoxdur. O da sadəcə oxumaq yönüylə. İndi vaxtın bolluğundan danışılır təbii ki, karantina müddətində. Düzdür, mən vaxtı elə doldurmuşam işlərlə, heç əslində o karantinanın boşluğunu hiss eləyə bilmirəm. Amma insanlar baxır ki, sosial şəbəkələrdə düyü paketinin içindəki düyüləri sayanlar var, aş üzərinin dəliklərini sayanlar var. Yəni o vaxtları doldurmaq üçün mütləq fəaliyyət axtarırlarsa, yəni bu kitab oxuma ola bilər. O kitab oxuduqdan sonra çıxarılan 5 ya da 7 söz fərq yoxdur. Rəqəm mən sadəcə misal üçün deyirəm. Amma bu 10 olmamalıdır. Yəni rəqəm deyəcəksə, yeni öyrənilən söz sayı 10 olmamalıdır. Çünki bir ay normalda tələbələr belə hesablar edir. Yəni bunu da müəllimlər ya da kurslar edirlər onlara. Ki gündə 10 söz, ayda 300 söz, bir ildə filan qədər söz. Yəni bu yeni bir söz öyrənmək ayrı şeydir, əzbərləmək ayrı şeydir. Amma öyrənmək istəyiriksə, bu gün ərzində mənim fikrimcə, kollegalarım razılaşar mı bilmirəm, 5-i keçməməlidir ki tam qavrana bilsin. Və kitab oxumayla təbii ki, dedim ki, bunu inkişaf elətdirmək olar. Onun xaricində indi var olanların inkişafından danışdıq. Bəs sıfırdan öyrənmək istəyənlər necə ola bilər? Ümumiyyətlə, məqsəd çox güclü olmalıdır, sabit bir məqsəd olmalıdır. Yəni, karantina vaxtımı doldurum deyə dil öyrənilməməlidir. Yəni, karantinadan sonra istifadə edəcəksə öyrənsin, ya da ingilis dili yox, başqa bir işlə, ya da bəlkə də hər hansı bir kompüter proqramı öyrənə bilər ingilis dili öyrənməyəcəksə. Sırf karantinadakı vaxtımı doldurum deyə deyil. Yəni, ondansa o düyü saymağa davam edəsələr, olar. Yox, əgər cidden lazımdırsa, mənim birinci tövsiyem olardı ki, ümumiyyətlə, hər hansı bir şey öyrənəndə işin mütəxəssisinə müraciət etmək daha yaxşıdır. Mən bunu həmən bir mürtəzə açım ki, mən hal-hazırda online dərslər, artıq ümumiyyətlə, ingilis dili tədrisi eləmirəm böyük yaşlara. Öz işlədiyim məktəbdə keçirəm təbii ki. Yəni, özümə şey eləmirəm də ki, mənə müraciət edeyim. Yəni dostlar, yəni hörmətli izləyicilər, bu bir reklam deyil qəti olaraq. Deyil. Yayınımızda reklam yoxdur, reklam yerləşdirilməyib. Yəni mən tədris, amma yəni işin həqiqətən mütəxəssislərinə müraciət eləmək yaxşı olardı. Mən həvəskar olaraq gitara ifa edirəm, sadəcə həvəskar səviyyəsində. Öyrənmək istəyənlər olur. Məsəl üçün mənə deyiblər ki, öyrədə bilərsənmi? Mən və onlara demişəm, yox, mən onu öyrədəcək şeydə deyilim. Yəni o metodikasını bilmirəm. Sadəcə özüm də YouTube-dan izləyə-izləyə öyrənmişəm. Ancaq siz öyrənmək istəyirsə, mütləq mütəxəssisə müraciət edin. Mən özüm YouTube-dan öyrənmişəm, amma sizə tövsiyə edərdim ki, mütəxəssisə müraciət edin. Çünki mütəxəssislə öyrənilən hər hansı bir yeni məlumat ya da yeni bir qabiliyyət, yeni bir vərdiş daha proqramlı və daha qısa müddətdə olur.
Yəni tək başına insanın 2-3 ayda eləyə biləcəyi şeyi mütəxəssisindən bir ayda daha yaxşı səviyyədə eləmək olar. Çünki işin metodikasını bilir, hardan başlamaq lazım, necə davam etmək lazım, hansı səviyyəyə necə gətirmək lazımdır. İngilis dilində əgər fürsət varsa, burada təbii ki maddi vəsaitdən də söz gedir artıq, onlayn dərs keçən müəllimlərə müraciət edib öyrənmələri yaxşı olardı. İndi burada bir problem çıxır ortaya ki, okey deyək ki, vəsaiti var, ödəniş edib dərs almaq istəyir, amma onlayn dərs necə olar? Biz toxunmadan hiss eləyə bilməyən bir millətik. Bu normal bir şeydir. Coğrafiyamız bizdə belə bir təbiət formalaşdırır. Normaldır. Ancaq insan övladının öyrəşə bilmədiyi bir şey yoxdur. Mən hər zaman yarı zarafat, yarı ciddi dediyim bir şey var ki, əskərlikdə biz, əskərliyə biz o mühitə adaptasiya ola biliriksə, ki çətindir həqiqətən, deməli insan övladının öyrəşə bilməyəcəyi, adaptasiya ola bilməyəcəyi heç bir şey yoxdur. Bugünün şərti budursa, onlayn öyrənmək, biz bunun da öhdəsinə gələ bilərik. Yəni, ön yargılı davranmamaq lazım. Çünki biz ilk dəfə yediyimiz yeməyə də əslində bir çox vaxt o şəkildə yanaşır. Görəsən, dadı xoşuma gələrmi, damaq dadıma uyğundurmu və s. Amma yedikdən sonra bəzən bu ola bilir ki, hətta ən çox sevdiyimiz yeməklər siyahısına düşə bilir. Yəni, onlayn dərs, onlayn öyrətmək necə olar? Bu, real dərsdən çox da fərqlənmir. Yəni, aradakı fərqi faizlə deyəcək olsaq, bu 70% fərq yoxdur. Bəlkə də bir 30% fərq vardır. Yəni, öyrəşdikdən sonra o faizdə get-gedə biraz da fərq olan faiz azalır. Mümkündürsə, müəllimlərə müraciət olunsun. Yox, əgər birinci şərt dediyimiz vəsait yoxdursa, ola bilər məvacib ya da məbləğ çatmır ona. YouTube-da çox sayda kanallar var ki, ödənişsiz videolar yerləşdirilib, ödənişsiz dərslər var. Yəni, YouTube-a yazsa ki, hər bir şəxs ki, online English lessons yazsa, bir çox seçimlər çıxır. Hətta Azərbaycanlı müəllimlərin dərsləri var, Türk dilli müəllim dərsləri var, yəni Türkiyədəki müəllimlərin yerləşdirmiş olduğu dərslər var. Yəni, tapıla bilər və oradan gündəlik başlana bilər. Artıq, yenə dediyimiz kimi, vaxt varsa, normalda kursa gedən bir adam həftədə maksimum 3 dəfə gedirsə, ortalama intensiv dərs alanlar da olur. Bu artıq hər gün, hər yeni bir dərs, hər gün dərs ala bilər deməkdir YouTube-dan olsa. Çalışa-çalışa, sindirə-sindirə. Təbii, yenə deyirəm, mütəxəssis olmadan, müəllim olmadan biraz o disiplini saxlamaq biraz çətin olur. Çünki tapşırıq verən yox, tapşırığı yoxlayan yox, hər hansı bir mexanizma yoxdur onu izləsin. İnsanın öz məsuliyyəti daha təbii ki, burada ortaya çıxır. Belə, bu böyük yaşlılar üçün idi. Əgər sualınız yoxsa, mən məktəb yaşlılara keçim. Məktəb yaşlılarda, ümumiyyətlə, onsuz da onlayn dərslər davam edir. Özəl məktəblərdə biz, məsəl üçün, mən Avropa-Azərbaycan məktəbində işləyirəm, orada bizim onlayn dərslərimiz davam edir. Normal cədvəli üzrə məktəbdə nə keçiriksə, eyni şəkildə dərslərimiz davam edir. Dövlət məktəblərində də bu şərt yoxdur zənnimcə, bildiyim qədərlə, siz daha yaxşı bilərsiniz. Bəli. Təhsil Nazirliyi tərəfindən belə bir şərt yoxdur. Çünki müəllimlərin internet imkanları ya da ailədəki, evdəki mühitindən dolayı bunlar nəzərə alınaraq da belə bir şərt yoxdur bildiyim qədərilə. Ancaq mən hələ də bu şərtin olmamağına baxmayaraq dərs keçən fədakar müəllimlərin olduğunu gördüm və eşidirəm. Həqiqətən də təbrik edirəm onlara, təşəkkür edirəm yeri gəlmişkən. O məktəblilərin onsuz da həmin o ingilis dərsləri varsa müəyyən miqdarda davam edir. Əgər yox, keçilmirsə, yenə mən kitab üzərində durmaq istəyirəm ki, yenə valideynlər kitab oxutura bilərlər. Bəzi saytlar var ki, oradan müəyyən hekayələr danışılır. Bu müəyyən səviyyədə ingilisçisi olan uşaqlar üçündür ki, məsəl üçün Storyline Online deyə bir sayt var, web saytı. Orada məşhurlar, aktyor və aktrisalar kitab oxuyurlar, hekayələr oxuyurlar. İllüstrasiyada olmuş haldadır, çox maraqlıdır. Saytdan istifadə edib, dinləyərəkdən, ən azından listening qabiliyyətini, eşitmə qabiliyyətini artıra bilərlər. Eyni zamanda daha az yaşlı uşaqlar üçün ingiliscə cizgi filmləri var. Məsəl üçün, orada Fixiki adında bir cizgi filmi var, onun hər dildə versiyası var. Bunun ingiliscəsini seçib valideynlər baxdıra bilərlər. Çünki orada bəzi işarələr göstərilir, müəyyən şeylər göstərilir və demək olar ki, haradasa dili qavratmaq məqsədi də daşıyır cizgi filmi. Çox da belə tərbiyə edici
cizgi filmdir. Çünkü o seçimlerde de çok seçici olmak lazım. Valideynlerin dikkatli olması lazım. Yani uşaq göz, yani uşaq dil öğrensin diye yani qayrım derken göz çıxarmamak lazım. Belə yani uşaqların da yine kitablar, videolar uşaqlar için daha yaxşı olardı. Cizgi filmleri, müəyyən hekayeye videoları bu şekilde müəyyən səviyyədə inkişaf elətdirmək olar. Çok sağ olun Hüseyin müəllim. Aziz dostlar, Hüseyin müəllimin qeyd elədiyi həm online English lesson, həm site adları, burada səsləndirən adları da biz xahiş edərik. Videonun rəy yerinə yazı şəklində de yerləşdirərik. Əgər siz mümkün olar mı Hüseyin müəllim? Tabii. Siz videonu paylaştıktan sonra mən yazarım altına. Çok güzel, çok sizə zəhmət xahiş edirəm. Hüseyin müəllim rəy bölməsində həmin o saytları yazacaq. Bu da məqsəd odur ki, ola bilər ki, oxuyanda, burada, daha doğrusu bu dinleyəndə ola bilər ki, nəsə hərf aydın olmasın, bir yazı, söz aydın olmasın. Orada dəqiq saytın adını müəllimimiz yazacaq və siz oradan yararlana biləcəksiniz. Çox sağ olun Hüseyin müəllim. Yəni, belə başa düşdüm ki, bizim iki yolumuz var. Həm uşaq olaraq, həm böyük olaraq. Ya birinci yol ən faydalı, ən önəmli və kompleksli olan yol, yəni hər tərəfli mümkün uğura apara biləcək yol mütəxəssis tapmaqdır və sistematik şəkildə, cədvələ uyğun şəkildə, davamlılıq şəklində dərs almaqdır və onun tövsiyələrinə uyğun resurslardan, onlayn resurslardan istifadə eləməkdir. İkinci isə öz məsuliyyətimizə baxaraq, yəni artıq öz məsuliyyətimizdən asılı olaraq ingilis dili dərslərini YouTube-dan, müxtəlif resurslardan, indi bilirik ki, Khan Academy var, Udemy.org var və s. var. Bunlardan da istifadə edərək öz ingilis dilimizi inkişaf elətdirə bilərik. Bunun üçün türk dilində danışan, tədris edən müəllimlər var. Sizdə ən yaxşı kömək edə biləcək. Çünki biz türkçə, Azərbaycanda demək olar ki, hər kəs az çox başa düşür, əksəriyyətimiz yaxşı başa düşür. Bu mənada sizə köməkçi ola biləcək. Uşaqlarınıza bədii ədəbiyyat oxutura bilərsiniz, kiçik hekayələr. Cizgi filmlərə baxdıra bilərsiniz. Yəni, Hüseyin müəllimin ümumiləşdirərək demək istədiyi, belə başa düşürəm, bunlar idi. İndi Hüseyin müəllim, ikinci bir suala mən keçmək istəyirəm. İkinci bir ana xəttə belə də keçmək istəyirəm. Yəni, ikinci xəttdən olar mən bir şey daha deyim. Yəni, bugün bir neçə yerdə səsləndirmişdim mən bunu, hətta Facebook-da yazmışdım buna bağlı. Biz artıq yeni üzləşdiyimiz bu yeni bir period deyim artıq, problem demək istəmirəm, yeni bir periodda biz əslində onlayn öyrənməliyi də öyrənməliyik. Yəni bu da onu göstərir ki, bizim hər zaman bir B planımız olmalıdır. Yəni, bunu bəlkə də şüar eləməliyik bu anlamdakı onlayn öyrənməliyi, öyrənməyi öyrənməliyik. Belə. Çox gözəl. Yeni bir ifadə artıq biz işlədəcəyik bundan sonra onlayn öyrənməni öyrənmək. Yəni, bu da artıq biraz yeni bir ifadə kimi dilimizə daxil oldu deyirəm Hüseyin müəllim tərəfindən. Təşəkkür edirəm Hüseyin müəllim. Hüseyin müəllim, ikinci bir mövzumuz. Siz sağ olun. İkinci bir mövzumuz psixoloji tərəfdir. Yəni, deyirik, Təhsil Nazirliyi virtual məktəb yaradır, tele dərslər yayımlanır həftə içi. Dediyiniz kimi müəyyən müəllimlər var ki, fədakarlıq edirlər, tərs keçirlər, internetlərini çətinliklərinə baxmayaraq, mobil operatorların, provayderlərin hələ də bütün çağırışlara qulaq ardına vurmasına baxmayaraq, onlar öz imkanları hesabına bu və digər şəkildə bu prosesi davam etdirirlər. Bunlar işin tədris tərəfidir də, yəni bu bir formal tərəfdir, akademik tərəfdir. Yəni bu təbii ki vacibdir, amma bugün bizim evdə olmağımızın əsas səbəbi sağlamlığımızdır. İnsan övladının həyatda daha sağlam, daha möhkəm qala bilməsi üçündür ki, hətta fabriklər, zavodlar dayandı, tədris dayandı, işlər dayandı. Yəni, bunun hamısının səbəbi insanın sağlamlığına gətirib çıxaran məqsəddir. Yəni, məqsəd insan sağlamını qoruya bilməkdir. Aydın məsələdir ki, sağlamlıq təkcə fiziki olaraq deyil, bu eyni zamanda psixoloji sağlamlıq da vacib bir tərəfdir. Hər nə qədər biz psixoloqlardan, psixologiyadan, cəmiyyət olaraq qaçsaq da, yəni bu axırda gətirib bizi ona ehtiyac halına gətirir. Yəni möhtac biraz bəlkə sərt çıxar, amma yəni nəticədə ehtiyac, möhtacla ehtiyac əslində ərəb sözüdür. Bu kök olaraq eyni sözdür. Yəni
Möhtacla ehtiyac nəticə olaraq eyni kökdəndir. Hə, yəni amma biraz möhtac deyəndə sərt çıxır, ona görə ehtiyacımız var psixolojik olaraq. Xüsusən bu müddətdə öz psixoloji sağlamlığımızı necə qorumalıyıq? Valideynlər olaraq, müəllimlər olaraq, övladlarımızın, şagirdlərimizin psixoloji sağlamlığını necə qorumalıyıq? Və bu hələ ki bitməsi, son tarixi qeyri-müəyyən olan bu müddətin, bu dönəmin daha sağlam, daha psixolojik olaraq, sağlam olaraq belə deyək, keçmək üçün, keçirtmək üçün nələrə ehtiyacımız var? Əvvəla psixoloqlardan qaçan bir cəmiyyətik dediniz. Bu karantinadan sonra yəqin ki psixoloqlara bir doğru bir qaçış olacaq. Ümid edirəm. Təbii ki belə bir gözləntim və ya belə bir ümidim yoxdur, istəyim yoxdur. Mən bir dəfə bir logopedik bir mərkəzin açılışında iştirak elədim. Çox da yaxının birisi idi mərkəzin sahibi. Dedim ki, ümid edirəm ki heç müştəriniz olmaz. Yəni bir müəssisəni açılarkən dediyim söz idi. Bir donuqdu hər kəs ki, necə bir sözdür. Yəni təbii ki ehtiyac olur. Mən sualınıza bir anekdotla danışım, başlayım. Bir gün bir adam, bir alim, fən elmlərini bilən amma tam da alim olmayan birisi bir qayığa minir və qayıqçı da bunu gəzdirir artıq göldə, dənizdə, hardadırsa artıq. Ona soruşur ki, sən kimyanı bilirsən mi? Qayıqçı deyir, bilmirəm, deyir, həyatının 20% getdi. Birazdan deyir ki, fizikanı bilirsən mi? Deyir, bilmirəm, deyir ki, həyatının 20% də getdi. Birazdan soruşur ki, riyaziyyat bilirsən mi? Deyir, yox, bilmirəm, deyir, 20% də getdi. Və birazdan fırtına başlayır, yavaş-yavaş dalğalar böyüyür və s. Qayıqçı soruşur ki, həmin o alim, özünü alim zənn edən şəxsə deyir ki, sən üzə bilirsən mi? Deyir ki, yox, bilmirəm, deyir, onda həyatının 100% getdi. Yəni, bu müddət bizim əslində, siz də vurguladınız ki, hal-hazırda səhhətimizi qorumaq üçün biz karantinadayıq və evdə qal qaydasına riayət eləməyə çalışırıq. Əsas təbii ki, odur. Hər şey onun sonrasında gəlir. Yəni, sağlıq, səhhət olmadıqdan sonra heç bir şey əldə edilməz. Ancaq gözəl bir söz var. Atam da bunu tez-tez istifadə edir. Mən ilk dəfə də ondan işitmişdim. Sağlam ruh sağlam bədəndə olar. Əvvəl təbii ki öz sağlamlığımızı qorumalıyıq. Psixologiyamıza gələndə də belə bir şey deyim. Yəni bəzi şeylər var ki, həyatda bizim müdaxilə edə bilməyəcəyimiz axışdır. Biz onları müdaxilə edə bilmirik, biz onları dəyişə bilmirik. Bu gün də hamının da şahidliyinə bütün dünyanın yəni, div ölkələri belə bu virusun qarşısında aciz qalıb. Bu demək ki, bizim dəyişə biləcəyimiz bir şey deyil. Mən xarakter olaraq şikayətlənməyi sevməyən bir adamam və hər hansı bir problemlə üzləşəndə şikayətlənməyi sevmirəm. Ümumiyyətlə, şikayətlənən insanları da çox da sevə bilmirəm. Bizim az öncə mən 8 yaşlı, yəni 3-cü sinif şagirdlərimlə yəni sizinlə görüşdən əvvəl bir görüş keçirdik, iclas elədik onlarla. Biz 2 həftədir artıq onlayn dərslərə başlamışıq və biz 2 həftəni dəyərləndirməyə çalışırıq. Yəni sadəcə görüşlə dərs deyildi, iclas kimi idi uşaqlarla. Və onlara da bir çox şeyi vurguladım. Məqsədim də o idi, görüş məqsədi o idi. İstəyirəm ki, burada onlara da, yəni sualınıza o şəkildə cavab verim ki, bugün qarşılaşdığımız belə bir hadisə var. Burada bizim valideynlərimizin də, müəllimlərin də duruşu elə bir duruş olmalıdır ki, şagirdlərimiz və övladlarımız, uşaqlarımız da bizim duruşumuza baxıb formalaşsınlar. Onlar da bir duruş sərgiləsinlər. Yəni, panika eləməmiz, hayküv salmamız ya da qorxunu çox şiddətli dərəcədə artırmağımız heç bir məsələni həll eləmir. Yəni, şikayətlənmək də heç bir şey həll eləmir. Yəni, bugün kimisə günahlandıra da bilmərik özümüzdən başqa. Yəni, əgər evdə qalıb qorunmuruqsa, müəyyən qaydalara riayət eləmiriksə, hər kəsin aldığı tədbirlərə, riayət eləmiriksə, biz özümüzü ancaq özümüzü günahlandıra bilərik. Onun xaricində hər kəs demək olar ki, öz üzərinə düşən öhdəlikləri yerinə yetirməyə çalışır. Bugün üçün şikayətlənmək yox, həll yoluna baxmamız lazım. Ümumiyyətlə, bu biz həyatda, mən istəyirəm ki, bu aralar bir neçə gün ərzində belə bir araşdırma eləyim, hətta başlamışam. Bugün dünya statistikasına baxırdım, ölüm səbəbləri və neçə cür ölüm səbəbləri var.
bunların hansıları bizim, mesela deyək ki, xəstəlikdəndirsə onun şəxsi müdaxiləsi ola bilməz, amma qəzadandırsa ya da cinayətdirsə və s. onları mən ayrı-ayrı çıxarmağa çalışıram faizlərini. Çünki ağlıma belə bir ifadə gəlmişdi ki, bugün ölümün adı dəyişdi. Bugün qorxunun adı dəyişdi. Yəni bizim dünən də qorxularımız var idi. Yəni biz dünən də küçəyə çıxanda bəlkə də maşın qəzasından qorxurduq ya da hər hansı bir binanın yanından keçəndə ya da zəlzələdən ya da hər hansı bir şeydən bugün yaşadığımız qorxunu başqa adlarla onsuz da yaşayırdıq. Ya da ölüm təhlükəsi dünən də o var idi. Sadəcə bugün adı dəyişdi. Rəqəmlər mənə elə gəlir ki, daha aşağı düşüb, faiz daha aşağı düşüb. Bu o demək deyil ki, təbii ki, heç nə olmaz, ölənlər ölüb, amma ölüm faizi aşağı düşüb. Kəsinlikle mən tamamilə belə rəqəmsəl olaraq baxmıram məsələyə, təbii ki. Sadəcə real yanaşmaq lazım məsələyə. Yəni, dünən də o qorxularımız var. Dünən də valideynlər, məsəl üçün, övladlarını məktəbə göndərəndə müəyyən qorxular yaşayırdılar, ta ki, o uşaq evə qayıdana qədər ya da müəllimlər. Hamı yaşayırdı bunu. Bunu biz əvvəlcə özümüz real olaraq qəbullanmamız lazım ki, əlimizdən əgər bir şey gəlmirsə, oturub şikayətlənmənin və ya panikaya düşmənin heç bir mənası yoxdur və ona görə də bu duruşu sərgilədikdən sonra biz ancaq övladlarımıza ya da şagirdlərimizə eyni duruşu verə bilərik. Onlara, əslində mən heç uşaqlarla danışanda, yəni şagirdlərimlə danışanda heç uşaqlar olsun bu problemlər var, amma həll eləməlik demirəm kəsinlikdə. Deyirəm ki, bugünkü budur. İngiliscə ifadədə belə bir söz var, what to do and how to do. What to do nə etməli, how to do necə etməli. Mən onlara yer etməyə çalışıram ki, what to do dəyişmədi, yəni eləyəcəklərimiz dəyişmədi. Yəni bizim dünən də məqsədlərimiz vardı, bu ayın sonunda nələri öyrənməliyiksə, bu eyni şey, hər şey davam edir. Həyatın axışı davam edir, ancaq sadəcə etmə formamız dəyişdi. Məsələn, hal-hazırda sizinlə elədiyimiz bu müsahibəni bəlkə də biz yan-yana oturub, üz-üzə, sizinlə çay içə-içə eləyəcəkdik bəlkə də, sizin talış zonasının limonu ilə bəlkə çay içəcəkdik. Amma bugün dəyişdi, format dəyişdi, bugün bu şəkildə görüşürük və yenə də suallarınızı soruşursunuz və mən yenə də öz cavablarımı verirəm. Canlı görüşsəlik də eyni şey olacaqdı. Yəni, sizin məqsədiniz dəyişmədi, bir görüş istəyirdik, olsun və oldu. Əslində, uşaqlara da bunu bu şəkildə aşılamaq lazım. Yəni, bir problem var, biz özümüz qorumalıyıq, müəyyən qaydalara riayət eləməliyik. Hətta yenə belə bir fikir səsləndirmişdim ki, əslində, normal bir insanın yaşam tərzini bir balaca artırmış formasındayıq biz. Yəni, normalda da biz gigiyenik qaydalara riayət eləyirdik, əllərimizi yuyurduq. Yəni, 3 dəfə yuyurduqsa, bugün artıq 5 dəfə yumalıyıq. Yəni, ya da spirtdən istifadə eləmirdiksə, bəlkə bugün eləməliyik. Ya da çox mühit, çoxluq olan insan tünlük yerlərə girirdiksə, daha çox girirdiksə, bugün heç girməməliyik ya da daha az girməliyik və s. Yəni, onsuz da normal həyatımızda da diqqət eləməmiz gərəkən şeylərdir. Ona görə bu panikaya qapılıb, ya da o panika, necə deyək, selinə bizlə qoşulub getməklə heç bir şey dəyişməyəcək. Bu reallığı qəbul eləmək lazım ki, yəni uşaqlar bəzən sinifdə də nədənsə ağlayanda mən bir sual soruşuram artıq uşaqlar da əzbərdən bilirlər. Deyirəm ki, bu ağlamaq həmin problemi düzəldəcəkmi? Deyir ki, yox. Yəni ağladı o halda belə. Deyirəm, o zaman ağlamağa ehtiyac yoxdur. Yəni nəyisə bunu həll eləmək lazım. Yəni bu gün də panikaya düşmək heç bir şey dəyişməyəcəyinə görə bizim sadəcə bu həyat tərzinə ayaq uydurmamız lazım. Türkçə bir ifadə ilə desək, sadəcə eləyəcəklərimiz dəyişmədi, sadəcə forması dəyişdi. Yəni, dərslər davam edir, həyat davam edir, özümüzü inkişaf elətdirməliyiksə, hələ də özümüzü inkişaf elətdirməliyik, dəyişən heç bir şey yoxdur. Təşəkkür edirəm, Hüseyn müəllim. Hüseyn müəllim, belə başa düşdüm ki, bizim bugün baş verən hadisələrə, baş verən prosesə, karantin dönəminə yanaşmamız belə olmalıdır. Biz edəcəyimiz şeylər, yəni biz nələr edirik? Sual bir, dəyişmir. Bizim edəcəyimiz şeylər vacib olan, lazım olan, həyati olan və ya maraq dairəmizdə olan şeylər demək olar ki, yerindədir. Amma burada ikinci sual dəyişir. Biz həmin edilənləri necə etməliyik? Dəyişən budur. Düzgün mü konuşduk? Bəli, kəsindir. Əlbəttə ki, burada edəcəklərimizdən edə bilməyəcəklərimiz də olacaq. Ya da edəcəklərimiz siyahısında əslində dünən yox idi, bugün ora nələrsə əlavə ola bilər. Məsələn, deyək ki, mənim planımda
hansısa programı, kompüter programından istifadə eləmək, öyrənmək yox idi. Çünki ona uyğun vaxtım yox idi. Artıq vaxtım var, mən ediləcəklər siyahısına onu əlavə elədim. Amma ediləcəklər siyahımda, məsəl üçün deyirəm, harasa, hansı muzeyə getmək var idi, ya da nə bilim, kimlənsə görüşmək var idi. Artıq o yoxdur, çünki bu mümkün deyil. Yəni, siyahı dəyişə bilər, amma çox da kökdən dəyişəcək bir şey deyil. Bugünkü texnolojik imkanlarımız da buna əl verir ki, haradasa eləmək istədiyimiz müəyyən şeyləri davam elətdirək. Bəli, yəni bizim bir peşəmiz, məşğul olduğumuz davamlı bir sahə, öz maraq dairəmiz, öz təsir dairələrimiz və s. bunlar varsa, təbii ki, bu yenə dəyişə bilər, amma ana xətt üzrə, əsas istiqamət üzrə vacib olan nə sualına cavab verdiyimiz şeylər demək olar ki, yerindədir. Sadəcə biz buna böyle cür yanaşmalıyıq. Burada nə deyil, necə sualına cavab tapmalıyıq. Yəni, mən dünən də dərs keçirdim, müəllimlik edirdim. Bugün də müəllimlik edə bilərəm, edərəm. Amma bunu necə edərəm? Dünən sinifdə edirdim, bugün evdə edərəm, kompüterdən, internetdən, telefondan edərəm. Yəni, bu cür biz yanaşdığımızda bir psixoloji rahatlıq gələcək bizə. Bir, belə başa düşürəm, yəni sizin bir mütəxəssis olaraq dediklərinizin mən öz bir nəticə çıxartmaq istəyirəm. İzləyicilərimiz öz nəticələri, öz çıxartdığı nəticələri də yazarlar, ümid edirəm. İkinci tərəf isə biz bu cür yanaşdıqda həm sürətli, çevik, operativ problemə reaksiya vermə, o problemi həll etməyə yönəli bir addım atmış oluruq və bunun nəticəsini gördükdə də biz ruhən, yəni özümüzü ruhlanmış şəkildə hiss edirik. Yəni biz burada bir müsbət bir nəticəyə sahib olduğumuz üçün ruhlanırıq və bu da bizim psixoloji tərəfimizə təsir edir. Eyni zamanda da biz ağlamırıq, sızlamırıq, biz problemə çıxış yolu istisal, yəni çıxış yolu tapırıq və bu o mənada da bizi ruhlandırır. Belə, Hüseyin müəllim, təşəkkür edirəm yayımıza qoş olduğunuz üçün, təşəkkür edirəm qonaq olduğunuz üçün. Son olaraq fikirlərinizi deyin və bitirərik. İki şey daha əlavə eləmək istəyirəm. Buna çox qısaca özür istəyirəm, vaxtınızı çox almaq istəmirəm. Ola bilər ki, məsəl üçün, izləyənlərdən kimsə düşünə bilər ki, yəni bunları demək asandır, ancaq bu qədər pozitiv qalmaq asan deyil. Bir neçə nəfər hətta mənə belə şəxsən özümə qarşı bunu soruşdu. Mən də sualla cavab verdim. Başqa yolumuz var mı? Var mı? Yoxdur. Pozitiv qalmaqdan başqa nə edə bilərik? Yəni, onsuz da nə ağlamaq, nə sızlamaq, siz demişkən, ya da nə şikayətləmək, heç bir şey və mövcud halı dəyişmirsə, o zaman mən pozitivə köklənə bilərəm. Bir də uşaqlarla bağlı, istər valideynlər, istər müəllimlər, əslində o şər bildiklərimizdə xeyir vardır mənasınca bir çıxsaq. Bugün uşaqlarda biz problemlərə yanaşma qabiliyyətlərini də formalaşdıra bilərik. Yəni, onlar da əslində bizi izləyirlər. Görərsən, böyüklərimiz neyinir? Yəni, ağlayır, sızlayırlar, yoxsa bir problemlə rastlaşan? Çünki bugün bu problem var, bununla üzləşirik. Sabahda həyat yenə, bilmirəm, mən artıq bu son günlərdə onu fikirləşəm, hansı normal idi? Bugünkü həyatımız normaldır, yoxsa əvvəlki ya da bundan sonraki hansı normal olacaq? Deyək ki, o normala qayıdanda yenə uşaqlar, şagirdlərimiz, biz də, onlar da başqa problemlərlə üzləşəcəklər. Əslində, bugün bizim o problemlə yanaşmamız, soyuqqanlı olmamız, o anda bir həll yönlü yanaşa bilmə qabiliyyətlərimizi inkişaf elətdirə bilərik, özəlliklə uşaqlarda. Ki, uşaqlar, okay, bu problem var, bunu inkar edə bilmərik. Ancaq bu durumda nə edə bilərik? Biz ona baxmalıyıq kimi. Və görəcək ki, mütləq mənada, mən ən azından bunu deyim və belə də burada da bitirim. Online dərsləri biz artıq 2 həftəni geridə qoyduq, sabahdan artıq 3-cü həftəmizdir. İlk günlərdə çox uşaqlar bəlkə nadinc idilər, çox ciddiyə almırdılar. Artıq valideynin də hardasa nəzarəti olmadan uşaq vaxtı çatanda linkə klik deyir, özü dərsə qoşulur, bu bitdikdən sonra digər dərsə qoşulur, tapşırığını eləyir, şəklini çəkir, göndərir. Bu artıq o deməkdir ki, uşaqda bu qabiliyyət formalaşır. Yəni, online dərs alma qabiliyyəti ya da problemi həll eləmə, məsuliyyəti daha çox çiyninə alma qabiliyyəti də formalaşır. Belə. Çox sağ olun, Hüseyin müəllim. Bəli, yəni, burada bir digər nüansda müəllim öz şəxsi nümunəsində şagirdinə bir yol göstərir. Yəni, problem var, mən bunu qəbul edirəm, mən inkar etmirəm, mən burada konspirologiyaya getmirəm, var. Real qəbul edirəm vəziyyəti, real davranıram, amma çıxış yolu tapıram.
Və bu müəllim nümunəsində, şəxsi nümunəsində şagirdlər üçün bir rol modelə çevirə bilər. Hüseyin mənim son olaraq da əgər fikirləriniz varsa buyurun və yekunlaşdıq. Sonra hər kəsə evdə qalın, sağlıqla qalın. Ümid edirik tez zamanda bu günləri də artıq geridə qoyarıq. Sağ olun. Çox sağ olun sizə də. Çox sağ olun. Çox sağ olun. Təşəkkür edirəm Hüseyin müəllim. Bizim yayıma qoşulduğunuz üçün. Əziz dostlar, bu gün bizim qonağımız ingilis dili müəllimi və təhsil üzrə məktəb psixoloqu Hüseyin Həsənov idi. Biz onunla ingilis dilini bu karantin günlərində necə daha yaxşı öyrənə bilərik və ya inkişaf etdirə bilərik. Həmçinin psixolojik olaraq övladlarımızın və özümüzün sağlamlığını necə qorumalıyıq bu haqda danışdıq. Əgər bu tipli yayınlarımızın davamını arzulasaz, rəy yerində bildirin. Davam eləyərik, yox arzulamasaz, bildirməyərsiniz, biz də davam etməliyik. Sağ olun, salamat qalın. Sağ olun.